Salam dəyərli abituriyentlər, dəyərli şagirdlər. Bu videomda mən sizə bir dəyişənli tənlikləri izah edəcəm. Buna bir məchulu tənliklər də deyilir. İlk öncə deyək, tənlik nədir? Dəyişəni olan bərabərliyə və ya məchulu olan bərabərliyə deyilir. Məchulu olan bərabərliyə tənlik deyilir. Yəni dəyişən hər hansı bir x, y bildiyimiz ədədlər məchul da bilinməyən. Yəni biz burada məchulu tapırıq, bilinməyən deməkdir. Misal üçün, bir məchullu bir dəyişənli nə deməkdir? Yəni orada bir dənə dəyişən x, y, z və s. Yəni hər hansı biri iştirak edir. Misal üçün, bunlara misal olaraq x üstə gəl 8 bərabərdir 10. X kvadratı üstə gəl 3 bölünsün 1 minus x bərabərdir 0. Kök altında x minus 4 bərabərdir 7. Misal üçün, modulda x minus 1 bərabərdir 8 və s. Bu tənliklər bir dəyişən. Görürsünüz, hamısında bir dənə dəyişən iştirak elədi. Buna bir dəyişənli tənliklər deyilir. Dəyişənli tənliyin doğru bərabərliyə çevirən qiymətinə tənliyin kökü deyilir. Və ya belə deyək, məchulu tapsaq bu tənliyin kökü adlanır. Biz məchulu tapanda tənliyin kökü adlanır. Misal üçün, deyirəm ki, x üstə gəl 6 bərabərdir 13. X bərabərdir 13 çıxılsın 6 bərabərdir 7. Yəni burada 7 tənliyin köküdür. Gördünüz, məchul 7-yə bərabərdir. Tənlik haqqında belə bir qayda var. Tənliyin hər bir tərəfini sıfırdan fərqli eyni bir ədədə vurmaq və ya bölmək olar. Misal üçün, deyirəm ki, 3x üstə gəlinsin 6 bərabərdir 15. Biz bunun hər bir həddini 3-ə bölək. Çünki hər biri 3-ə bölünür. Elə bir ədəd seçməliyik ki, əbob tapaq da, hər birinə eyni bölünən ədəd olsun. 3x bölünsün 3. Üstə gəl 6 bölünsün 3 bərabərdir 15 bölünsün 3. X üstə gəl 2 bərabərdir 5. X də bərabərdir 3-ə. Yəni burada biz bunu bölmədən də həll edə bilərik. Amma böləndə daha sadə, daha rahat həll olunur, tez həll olunur. Sonra tənlikdə ədədlər bərabərlikdən sağa və ya sola keçəndə hər zaman işarə əksinə dəyişir. Həmişə. Misal üçün, mən deyirəm ki, 3x çıxılsın 15 bərabər x üstə gəlinsin 45. Mən tənlikdə hər zaman dəyişənləri bir tərəfə yığacam, ədədləri bir tərəfə yığacam. Baxın, 3x bu dəyişəni, bax bu x-i keçirəm sola. Bu zaman x-in işarəsi müsbət olduğuna görə sola keçəndə mənfi olacaq. 3x çıxılsın 3. 45 bərabərdən sağda durur. Bu 15-i isə keçirəcəm sağa. 15-in işarəsi mənfi olduğuna görə sağa keçəndə müsbət olacaq. 45 üstə gəl 15. 3x-dan x çıxsaq 2x eləyər. 45 ilə 15-in cəmi 60. X də bərabərdir 30. Yəni bunu yadda saxlayın ki, hər zaman işarələr, daha doğrusu ədədlər, dəyişənlər sağdan sola, soldan sağa keçəndə işarələri əksinə dəyişir mütləq. Tənliyin növləri var. Birinci, eyni güclü tənliklər, eyni güclü. Sonra ikinci, xətti tənliklər, kvadrat tənliklər. Dördüncü, rasional. Sonra irrasional var, irrasional. Nə qaldı? 5, 6, modul. Bir də modul tənliklər. İndi gəlin bunların hamısına bir-bir baxağın. Deməli, eyni güclü tənliklər nədir? Eyni güclü tənliklər odur ki, həllər çoxluğu bərabər olan tənliklər eyni güclü tənliklər adlanır. Həllər çoxluğu eyni olan tənliklər. Misal üçün, biz bura misal verək. Tutaq ki, x üstə gəl 7 bərabərdir 10 tənlik verib, x bərabərdir 10 çıx 7, x bərabərdir 3. Bir bu tənliyi verib. Bir də tutaq ki, 4x çıxılsın 6 bərabərdir x üstə gəlinsin 3. 4x çıxılsın x bərabərdir 3 üstə gəl 6. 3x bərabərdir 9, x də bərabərdir 3. Görürsünüz, hər ikisinin kökü eyni oldu. Həlli eyni. Həll qaydası, yəni tənliklər başqa-başqa tənlikdir. Amma hər birinin kökü 3-ə bərabərdir. Bu ikisi eyni güclü tənlik adlanır. Bir də eyni güclü tənliklər nə adlanır? Həllər çoxluğu boş çoxluq olan. Həlləri boş çoxluq, belə boş çoxluq işarəsi belədir. Olan tənliklər eyni güclü tənliklər adlanır. Tutaq ki, bura nə göstərir? Tutaq ki, x kvadrat bərabərdir mənfi 9. Bu, yəni belə bir tənlik olmaz. Çünki bunun əslində həllər çoxluğu həqiqi ədədlər çoxluğunda həllər yoxdur. Bu əslində bunu biz həlli var bunun kompleks ədədlər çoxluğunda. Bir də x, misal üçün modulda x bərabərdir mənfi 5. Bunda, yəni bu həqiqi ədədlər çoxluğunda həllər çoxluğu boş çoxluğu olduğuna görə bu iki tənlik də eyni güclü tənlik adlanır.
Bir də tənlikdə, ümumi tənlikdə tutaq ki, belə bir sual verər bizə. Deyir K-nın hansı qiymətində tənliyin kökü 2-yə bərabərdir. Bizə tənlik verib, tutaq ki, verib kx çıxılsın üstə gəl 6 bərabərdir 7x. Bizə deyir K-nın hansı qiymətində tənliyin kökü 2-yə bərabər. Biz nə dedik? Tənliyin kökü məchulu tapmaq deyil. Yəni burada məchulumuz nədir? X. Ona görə x-in yerinə 2 qoyuruq bu tənlikdə. Yəni tənliyin kökü 2-dir də. Kökü 2-yə bərabər. X bərabər 2 qoyub bu tənlikdə bütün harda x görsə x 2-ni qoyub hesablayırıq. 2k üstə gəl 6 bərabərdir 7 vurulsun 2. 2k bərabərdir 14 çıxılsın 6. Bu da 8 eləyəcək. 8-i 2-yə bölsək k da bərabərdir 4-ə. Bax, deməli k-nın 4 qiymətində bu tənliyin kökü 2-yə bərabərdir. Və ya belə əksinə x-in 2 qiymətində tənliyin kökünün 2 olarsa k-mız 4 olar. İndi biz eni güclü tənlikləri dedik, keçirik xətti tənliklərə. Xətti tənliklər nədir? AX bərabərdir B. Bunu və ya belə də yazırlar. AX plus minus B bərabərdir 0 şəklində də yazırlar. Olan tənliklər xətti tənliklərdir. Xətti tənliklərdir. Burada A və B daxildir irrasional ədədlər çoxluğuna. Yəni A və B hər şey ola bilər bizə. Amma A mütləq sıfırdan fərqli olacaq. Çünki yəni biz A dəyişənin əmsalıdır. Biz dəyişənin əmsalını sıfıra vursaq, axı o tənlik olmaz. İndi xətti tənliklərin həlli üçün 3 qayda var. 3 qaydamız var. Birinci qaydamız A fərqlidir 0 olarsa, tənliyin tək həlli var. Tək, yeganə də deyə bilər, bir deyə bilər, həlli var. Yəni əgər bu şərtdirsə, şərt varsa biz bilirik ki, A-nı, yəni x-in əmsalını sıfırdan fərqli eləməliyik. Misal üçün buna bir sual verək, suala baxaq. Tutaq ki, mx çıxılsın 7 bərabərdir 0. Deyir ki, m-in hansı qiymətində tənliyin bir həlli var. Gəlin, deməli m nəyin əmsalıdır? X-in. Şərtimiz nə idi? X-in əmsalı. Baxın, burada ümumi tənlikdə x-in əmsalı A idi deyə. Burada amma m-dir də, onu çaşdırmayın. Deməli, m fərqlidir 0 olmalıdır ki, bu tənliyin yeganə həlli olsun. Və ya belə yaza bilərik ki, mənfi sonsuzluqdan 0-a daxildir 0 müsbət son. Bərabərsizlik şəklində yazsaq, belə yaza bilərik. Tutaq ki, bunun üçün başqa bir sual tipinə baxağın. Daha biraz çətin deyək də gəlir. Kx bərabərdir 3x üstə gəlinsin 2. Burada da k-nın hansı qiymətində bir həlli var deyir. Həlli var. Deməli, biz ilk öncə bax görürsünüz k-nın yanında da dəyişən var. 3-ün yanında da kx çıxılsın, dəyişəni keçirəm sola. Bu 2-ni keçirə də bilərik, qala da bilər. Fərqi yoxdur, qalsın. Çünki biz dedik ki, tənliyimiz belə də ola bilər, belə də ola bilər. İndi mən buradan x-i mötərizə xaricinə çıxardıram. Buradan alırıq ki, x-i çıxartdım. Nə qaldı? K minus 3 bərabərdir 2. Hə, x-in əmsalı nədir? K minus 3. Deməli, tənliyin tək həlli olması üçün K minus 3 sıfırdan fərqli olmalıdır. Yəni, K-nın yerinə biz tutaq ki, bura 3 qoysaq, 3 çıx 3 0. X-i də sıfıra vursaq 0. 0 2-yə bərabər olmuraq. Ona görə K mütləq fərqli olacaq 3-dən. Və ya belə yazırıq. Mənfi sonsuzluq 3 birləşir 3 müsbət sonsuzluq. Yəni 3-dən başqa bütün qiymətləri ala bilər. Alanda bunun tək həlli var. İkinci halda nədir? Tənliyin həlli yoxdur. Bu zaman nədir? A bərabərdir 0 olacaq. B fərqlidir 0 olacaq. Bu zaman həlli yoxdur. İndi gəlin buna aid suallara baxaq. Tutaq ki, nx üstə gəl 4 bərabərdir 2x üstə gəlinsin 2 yazaq. Deməli, biz yenə ədədləri bir tərəfə dəyişənlər nx çıxılsın 2x üstə gəl 4 çıxılsın 2. Mən hamısını bir tərəfə keçirdim. Buradan x-i mötərizə xaricinə çıxardıram. N minus 1. Üzr istəyirəm 2. Üstə gəl 2 bərabər 0. Həm buraya şərt qoyur ki, n-in hansı qiymətində tənliyin həlli yoxdur. Deməli, n nədir? X-in əmsalı. Biz dedik ki, həlli olmayanda nə olmalıdır? X-in əmsalı 0-a bərabər olmalıdır. X-in əmsalı nədir? N minus 2 bərabərdir 0. Deməli, n də bərabərdir 2 olarsa,
tənliyin həlli olmayacaq. Tutaq ki, başqa bir tipli suala baxaq. O birinci olsun, bu ikinci buradan yazaq ki. Başqa tipli suala baxaq. Tutaq ki, deyir bx çıxılsın l bərabərdir 4x çıxılsın 3 deyirəm. Burada sual verir ki, b və l-in hansı qiymətində tənliyin həlli yoxdur. Həlli yoxdur. İndi gəlin bunu həll edəyək. Biz birinci x-ların əmsalları, daha doğrusu x olanları bir tərəfə keçirək. bx çıxılsın 4x, çıx l, üstə gəl 3 bərabərdir 0. Buradan x-i mötərizə xaricine çıxardıram. Olur b minus 4. Burada isə mənfi mötərizə xaricine çıxardıram. L minus 3 bərabərdir 0 olacaq. Hə, indi ki qaydırıq şərtimizə. Tənliyin həlli olmaması üçün nə edirdik? X-in əmsalı 0-a bərabər idi. Yəni b minus 4 bərabərdir 0 eləyəcəm. B bərabərdir 4. İkinci halda bu b-dir, yəni ədəd. Burada l ədəd gedir də, hər hansı bir ədəd. Deməli, l b-nin, yəni b-miz də fərqli olmalıdır 0. Yəni l minus 3 də 0-dan fərqli olmalıdır. L də fərqlidir 3-dən. Və ya mənfi sonsuzluq 3 birləşir 3 müsbət sonsuzluq. Yəni b-nin 4, l-in də 3-dən fərqli qiymətində bu tənliyin həlli olmayacaq. Bura qədər ümidvaram, hər şeyi başa düşdünüz. Üçüncü halda bizdə necədir? Üçüncü halda tənliyin sonsuz sayda həlli var. Yəni a bərabərdir 0, b bərabər 0 olacaq. Sonsuz sayda həlli var. Həlli var. İndi gəlin buna aid suallara baxaq. Deməli, a bərabər 0, b bərabər 0 dedik. Tutaq ki, bizə verib ax üstə gəlinsin 7 bərabərdir b minus 4x. Şərt budur ki, tənliyin şərti a və b-nin hansı qiymətində sonsuz həlli var. Tənliyin sonsuz sayda həlli var. Deməli, yenə də dəyişən olan ifadələri bir tərəfə yığıram. Ax çıxılsın, üstə gəl 4. 4x sola keçdi, müsbət olur 4x. Üstə gəl 7 çıxılsın b bərabərdir 0. B-ni də keçirdim. X-i mötərizə xaricinə çıxardıram. A üstə gəl 4. Bu ifadə olduğu kimi qalır. 7 minus b bərabər 0. Nə dedik? Həlli sonsuz sayda həlli olması üçün x-in əmsalı 0-a bərabər olmalı. Yəni a plus 4 bərabərdir 0, a da bərabərdir mənfi 4. Və bu ifadə 0-a bərabər olmalıdır. 7 minus b bərabərdir 0, b də bərabərdir müsbət 7. Müsbət 7. İndi biz nə dedik? A-nın mənfi 4, b-nin müsbət 7 qiymətində bu tənliyin sonsuz sayda həlli var. Niyə? Gəlin a-nın yerinə mənfi 4 qoyağım burada. Mənfi 4 qoysaq, bax, x vurulsun, mənfi 4 üstə gəl 4. Üstə gəl 7, b-nin yerinə də müsbət 7 qoyuram. 7 çıxılsın 7, 0. Görürsünüz, bura 0 edir. 0-ı da x-ə vursam, 0 üstə gəl 0 bərabərdir 0. Yəni 0 bərabərdir 0 olur da. Ona görə bu tənliyin sonsuz sayda həlli olacaq. Bu xətti tənliklərə aid suallar idi və onların həll qaydaları necədir, onu izah etdim mən sizə. İndi keçək kvadrat tənliklərə. Kvadrat tənliklər mövzusu biraz geniş, böyük bir mövzudur. Buna diqqətli olmaq lazımdır. Deməli, ax kvadratı üstə gəl bx üstə gəl c bərabərdir 0 şəklində olan tənliklər kvadrat tənliklər adlanır. Yəni kvadrat niyə? X-in əmsalı kvadrat, ona görə. İndi burada a, b, c daxildir irrasional ədədlər çoxluğuna və a həmişə 0-dan fərqli olacaq. A 0-a bərabər olsa bu kvadrat tənlik olmayacaq. Misal üçün, kvadrat tənliklərə belə 2x kvadratı çıxılsın 5x üstə gəl 3 bərabərdir 0. X kvadratı minus 4x üstə gəl 5 bərabərdir 0 ola bilər. Və s. Və s. Yəni bu kvadrat tənliklərə misal dedim. Kvadrat tənlikdə diskriminantın hesablanması var. Diskriminant D hərfi ilə işarə olunur. D bərabərdir b kvadratı minus 4ac. Bunu da işarə eləyək, bu kvadrat tənliklərin özüdür. Diskriminantın hesablanması belədir. Diskriminantın 3 dənə halı var. Deməli, diskriminant birinci halda. Əgər birinci halda D 0-dan böyük olarsa, tənliyin 2 müxtəlif kökü var dedik. İndi bu köklər necə hesablanır? Gəlin onlara baxaq. X1 bərabərdir. Mənfi B üstə gəl kök altında D bölünsün 2A. X2 bərabərdir. Mənfi B çıxılsın kök altında D bölünsün 2A. Bunu bəzən belə də yazılır. X1, 2, mənfi B plus minus kök altında D bölünsün 2A. Yəni belə də yaza bilərlər. Fərqi yoxdur. Yəni, bax görürsünüz, bir dənə burada plusdan minusun fərqi var da. Qalan hər şeylər işarəsi də özü də eynidir. Yəni bu 4 variantın, daha doğrusu belə də yaza bilərlər, bunu ayrı-ayrı da yaza bilərlər.
Fərqi yoxdur. Biz dedik ki, tənliyin diskriminantı sıfırdan böyük olarsa, iki müxtəlif kökü var. İndi gəlin buna aid suala baxaq. Tutaq ki, bizə deyir ki, x kvadratı plus 6x plus k bərabərdir 0 tənliyində iki müxtəlif kökü varsa k-nı tap. Deməli, biz dedik ki, diskriminant sıfırdan böyük olmalı. Diskriminantdan tapmaq qaydasını dedik ki, d bərabərdir b kvadratı minus 4ac. İndi b-mizin yerində nə durur? Yəni, b x-in əmsalıdır. Baxın, b burada x-in əmsalı. b-nin kvadratı, yəni 6-nın kvadratı çıxılsın. a x kvadratın əmsalı. Bu 1-dir. 4 vurulsun 1. c-də burada sərbəst hədd deyirlər burada. k-dır. k bərabər, böyükdür 0 olacaq. Deməli, 36 çıxılsın 4k böyükdür 0-dan. Mənfi 4k böyükdür mənfi 36-dan. Deməli, bərabərsizliyin hər iki tərəfi mənfidirsə, onu mənfiyə vurub müsbətləşdirməliyik və işarə əksinə dəyişəcək bu zaman. K da kiçikdir 9-dan. Deməli, K-nın 9-dan kiçik halında bu bərabərsizliyin, daha doğrusu bu tənliyin iki müxtəlif kökü olacaq. Ya da belə deyək, mənfi sonsuzluqdan K-ya qədər olacaq. Bərabərsizlik şəklində belə də göstərə bilər. Belə də göstərə bilər. Deməli, mənfi sonsuzluq K ya da K kiçikdir 9-dan olduqda bu tənliyin iki müxtəlif kökü olacaq. Misal üçün, biz indi diskriminantın iki müxtəlif kökünün hesablanmasına baxaq. Tutaq ki, bizə deyir 2x kvadratı minus 5x plus 3 bərabərdir 0. Bu zaman nə edir? Birinci diskriminantını tapırıq. D bərabərdir b kvadratı minus 4ac bərabərdir. B-nin yerində nə durur? 5. 5-in kvadratı çıx. A-nın yerində 2 durur. 4 vurulsun 2, vurulsun C-nin yerində də 3 durur. Bərabərdir. 25 çıxılsın 24 bərabərdir 1. Diskriminantımız 1-dir. İndi gəlin bunun köklərini tapaq. x1 bərabərdir. Birinci nədir? Mənfi 1. Mənfi, amma burada da 5 mənfi daxil. Mənfi 5. Üstə gəl kök altında d, yəni 1 bölünsün 2 vurulsun. X-in əmsalı 2-dir. X kvadratın əmsalı. Yəni a. 2a-yı daxil. Deməli, mənfi müsbət 5. Üstə gəl 1 bölünsün 4. Bu eləyəcək 6 bölünsün 4. Bu da eləyəcək 1,5. Tənliyin bir kökünü tapdıq ki 1,5-dir. İndi ikinci kökünə keçək. Mənfi 5. Çıx kök altda 1 bölünsün 2 vurulsun 2. Bərabərdir. Müsbət 5 çıxılsın 1 bölünsün 4. Bu da 4 bölünsün 4 bərabərdir 1. Deməli, tənliyimizin bir kökü 1,5-dir. Bir kökü 1 eləyəcək. Bu da tənliyin diskriminantla həlli tapdıq. İndi İkinci halda necə olacaq? Diskriminant, ikinci hal yazaq. Diskriminant bərabərdir 0 olarsa, tənliyin 2 bərabər kökü var. 2 bərabər kökü olar. Bu necə hesablanır? x1 bərabərdir x2-yə, o da bərabərdir mənfi b bölünsün 2a. Baxın, bu da diskriminantımızın 0-a bərabər halı olarsa, tənliyin 2 bərabər kökü olar. Tutaq ki, bizə verib ki, tənlik verib, x kvadratı minus 6x üstə gəl 9 bərabərdir 0. Biz bunun diskriminantına baxaq. B bərabərdir. D bərabərdir. B kvadratı, yəni 36 çıxılsın, 4 vurulsun, bunun əmsalı 1-dir. 1 vurulsun, C-miz də 9-dur. Yəni 36 çıxılsın, 36 bərabər 0. Hə, gördünüz, tənliyin diskriminantı 0-a bərabər oldu. Deməli, bu tənliyin 2 bərabər kökü var. Bu zaman yaza bilərik. x1 bərabərdir x2. O da bərabərdir mənfi b bölünsün 2a. Bərabərdir. Mənfi, axı burada b-miz nədir? Mənfi 6. Mənfi 6 bölünsün 2 vurulsun. A-mız nə? Yəni x kvadratın əmsalı da 1-dir. Olacaq, 6 bölünsün 2 bərabərdir 3. Deməli, tənliyin 2 bərabər kökü var və kökləri də 3-ə bərabərdir. Bunu əslində biz başqa yolla da həll edə bilərik. Bax, bu hissə görürsünüz, x kvadratı çıx 6x üstə gəl 9 bərabər. Görürsünüz, bu hissə müxtəsər vurma düsturuna əsasən x minus 3-ün mörtərizə kvadratının açılışı idi də. Buradan da elə x minus 3 bərabərdir 0, x də bərabərdir 3. Bax, belə də tapmaq olar. Bu şəkildə də tapmaq olar, bu şəkildə də tapmaq olar. Üçüncü halımız nə olacaq? Diskriminant 0-dan kiçikdir. Diskriminant 0-dan kiçik olarsa həqiqi kökü yoxdur. Amma kompleks ədədlər çoxluğunda kökü olacaq. Yəni bunun kökləri kompleks ədədlərdir. Ədədlər olacaq. Kompleks ədədləri də
İnşallah gələcək zamanlarda izah eləyəcəm. Deməli, buna aid bir suala baxağın. X kvadratı çıxılsın 4x üstəgəl 7 bərabərdir 0. Biz tapmalıyıq, deyir ki, bu tənliyi həll elə. Misal üçün, ilk öncə diskriminant. B kvadratı nədir? 4. 4'ün, üzr istəyirəm, B kvadratı, B 4'dür, 4'ün kvadratı da 16. Çıxılsın, 4 vurulsun, bu 1'dir. 1 vurulsun, 7. Bərabərdir, 16 çıxılsın, 28 olacaq. Bu da bərabərdir, mənfi 12. Hə, nə dedik? Gördük, D'miz nə oldu? Sıfırdan kiçik oldu. Deməli, bu tənliyin, yəni kök altında mənfi 12 olmaz. Cüt dərəcədən kök altında mənfi olmaz. Ona görə yazırıq ki, bunun həlli yoxdur. Həqiqi ədədlər çoxluğunda həlli yoxdur bunun. Buna aid başqa bir tipli sual da verə bilər. Tutaq ki, bizə deyir ki, belə bir, misal, mx kvadratı üstəgəl 6x üstəgəl 3 bərabərdir 0. Tənliyin həlli yoxdursa, tənliyin həlli yoxdursa, m-i tapın. Və ya deyə bilər ki, m-in hansı qiymətinə tənliyin həlli yoxdur. Fərqi yoxdur. Yəni, biz ilk öncə bilməliyik, diskriminant sıfırdan kiçikdir, həlli olmayandır. Gəlin diskriminantı tapaq. Diskriminantı b kvadratı, yəni 36, çıxılsın 4 vurulsun, a-nın yerində m durur, c-nin yerində 3 durur. Kiçikdir sıfırdan. Bunu vursaq, mənfi 12m kiçikdir, 36'nı da sağa keçirsəm, mənfi 36 eləyəcək və bərabərsini hər tərəfini mənfiyə vuram. 12m böyükdür 36'dan, m də böyükdür 3'dən. Hə, deməli, m böyükdür 3'dən, ya da belə deyək, 3 müsbət sonsuzluq qiymətində tənliyin həlli olmayacaq. Həqiqi ədədlər çoxluğunda tənliyin həlli olmayacaq. Kvadrat tənlikdə belə bir qayda da var ki, əgər ax kvadratı üstəgəl bx üstəgəl c bərabərdir 0 kvadrat tənliyində b cüt olarsa, bu zaman tənliyin diskriminantı belə olacaq. B cüt olarsa, d bərabərdir. B bölü 2'nin mötərizə kvadratı çıxılsın ac olacaq. Diskriminant belə olacaq. D eyni şey, sıfırdan böyük olarsa tənliyin kökləri 2 kökü var və kökləri belə tapılır. X1 bərabərdir. Mənfi B bölünsün 2 üstəgəl kök altda D bölünsün A və X2 də bərabərdir. Mənfi B bölünsün 2 çıxılsın kök altında D bölünsün A. Və yaxud 2A'ya bölürdük. Burada isə B'ni 2'yə bölürük və ümumi surəti A'ya bölürük. Misal üçün buna aid bir suala baxsaq, tutaq x kvadrat minus 6x üstəgəl 5 bərabərdir 0. Baxın, buradan görürük ki, B cütdür də. Baxın, B cütdür, cüt ədəddir. Deməli, diskriminantını tapsaq, buna əsasən 6 bölünsün 2'nin mötərizə kvadratı, çıxılsın 1 vurulsun 5. A-mız 1'dir, C-miz 5. Deməli, bunu 6'nı 2'yə bölsək 3, 3'ün kvadratı da 9. 9 çıxılsın 5 bərabərdir 4'ə. Diskriminantımızı 4 tapdıq. İndi x1 həllini tapaq. x1 bərabərdir. Mənfi B bölünsün. Elə ki, B'nin işarəsi də mənfidir. Burada da B mənfi. Onda müsbət B bölünsün. Yəni 6 bölünsün 2. Üstəgəl kök altında 4. Bölünsün A'mız da 1'dir. Bölünsün A. Bu eləyəcək 6'nı 3'ə 2'yə bölsək 3. Üstə gəlinsin. Bundan da kök 2 çıxır 5. Tənliyin bir kökü 5 oldu. İkinci kökü də yenə. B 6 bölünsün 2. Çıxılsın kök altda 4. Bölünsün 1. Burada da 3 eləyəcək. 3'dən də kök altda 4'dən 2 çıxır, 2 çıxsaq 1. Deməli, tənliyin kökləri 5 və 1 olur. Biz bunu ümumi diskriminant yolu ilə getsək də eyni cavab alınacaqdı. Sadəcə B'nin cüt halının olanda necə olur, onu demək istədim. Kvadrat tənliyin növləri var. Natamam kvadrat tənlik, çevrilmiş kvadrat tənlik və s. Natamam kvadrat tənlik nədir? Yəni, adından da görünür tam olmayan kvadrat tənlikdə. Bu zaman şərtlər var. Şərtlərdə birinci halda B bərabərdir 0, C bərabərdir 0 olacaq. Bu zaman misal üçün B bərabər, yəni ümumi kvadrat tənlikdən gedir söhbət. Burada B və C 0-a bərabərdir. AX kvadrat bərabərdir 0, X kvadratı bərabərdir 0, X1, X2 bərabərdir 0. Yəni tənliyin hər iki kökü bərabərdir 0 olacaq. Yəni 0-a bərabər olacaq bu qaydaya əsasən. İndi biz buna aid sual verək. Misal üçün deyirəm 7x kvadratı bərabərdir 0. Buradan tapsaq 0'ı 7'yə bölsə x kvadrat bərabərdir 0, x də bərabərdir 0. Yəni birinci və ikinci kökü 0'a bərabər olacaq. Tutaq ki, buna aid belə tipli suallar düşür. Belə eləyək. Buradan yazaq. Deməli, misal üçün bizə tənlik verib. X kvadratı çıxılsın. K kvadratı minus k vur x. Üstəgəl k minus 12 bərabərdir 0. Tənliyində
K'nın hansı qiymətində 2 kökü də 2 kökü bərabərdir 0 olar. Yəni 0-a bərabər olar. Belə deyək. Biz nə dedik? B bərabərdir 0 olsun, C bərabərdir 0 olsun. B-nin yerində B nədir? X kvadratının əmsalı. Yəni K kvadratı minus K bərabərdir 0 olmalıdır. Buradan da K'nı mötərizə xaricinə çıxarsaq, K minus 1 bərabərdir 0, K1 bərabərdir 0, K2 bərabərdir 1. Bir də C'miz 0-a bərabər olmalıdır. Burada 12 yox. Bunu mən biraz yanlışdım. 12 niyə düşüb ora bilmirəm. 12 yox, 1 olmalıdır əslində burada. Hə, bir də C'miz 0-a bərabər olmalıdır. Yəni K minus 1 bərabərdir 0, K da bərabərdir 1. Hər ikisinin ortaq qiyməti nədir? 1. Deməli, K'nın 1 qiymətində tənliyin 2 kökü də 0-a bərabər olacaq. Bunu yadda saxlayaq. Sonra ikinci halda nə olur? İkinci halda yazaq. C bərabər 0 olacaq. B fərqlidir 0 olacaq. Bu zaman tənliyin 1 kökü 0 olacaq. 1 kökü bərabərdir 0 olacaq. İndi buna aid suallara baxaq. Ümumi tənliyimiz belə olacaq. Burada ax kvadratı üstəgəl bx bərabərdir 0. X-i mötərizə xaricinə çıxartsam, ax üstəgəl b bərabərdir 0. x1 bərabərdir 0. Buradan da bu ax üstəgəl b bərabərdir 0. X də bərabərdir mənfi b bölünsün a olacaq. Yəni gördünüz, bir kökü 0-a bərabər oldu. İndi gəlin buna aid suallara baxaq. Bunu hər hansı bir ədəddə seçəcəm. Misal üçün, K'nın hansı qiymətində tənliyin 1 kökü bərabərdir 0 olar. Yəni 0-a bərabər olar. İndi tənliyimizi verir bizə. X kvadratı minus 3x üstəgəl K minus 2 bərabərdir 0. Hə, biz nə dedik? 1 kök 0-a bərabər olması üçün nə olmalıdır? C 0-a bərabər olmalıdır. Deməli, burada C-nin yerində nə durur? K minus 2. Bu 0-a bərabərdir. K da bərabərdir 2. Deməli, K-nın 2 qiymətində bu tənliyin 1 kökü 0-a bərabər olacaq. İkinci halında isə, üzr istəyirəm, üçüncü halında. Üçüncü halında necə olacaq? Üçüncü halda B bərabərdir 0 və C fərqlidir 0 olarsa, burada 2 hal olacaq. B bərabər 0, C fərqlidir 0 olursa, yəni tənliyin 2 əks kökü də ola bilər. Kökləri əks ədədlərdə olar. Ədədlər, kökləri yazaq. Kökləri əks ədədlər olar və ya kökü boş çoxluq olar. Həlli boş çoxluq olar. İndi gəlin buna baxaq. Yəni hansı halda kökləri əks olar, hansı halda həlli olmaz. Deməli B bərabər 0, C fərqlidir 0-dan. Bu zaman ax kvadratı plus minus C bərabərdir 0 olacaq da. Əgər burada plus olarsa kökləri olmayacaq. Həlli olmayacaq yəni. Minus olarsa həlli olacaq. Misal üçün x kvadratı minus 9 bərabərdir 0. Kvadratı minus 9 bərabər 0. X kvadratı bərabərdir 9. X də bərabərdir plus minus 3. Gördünüz, əks oldu kökləri. Yəni biri müsbət 3, digər kökü də mənfi 3 oldu. Kökləri əks oldu. Hə, bu ikinci halda kökü olmayan halda nə olur? X kvadrat üstəgəl 16 bərabərdir 0. X kvadratı bərabərdir mənfi 16. Burada həlli olmayacaq. Boş çoxluq olacaq. Çünki x bərabər kök altında cüt dərəcədən mənfi 16 yaza bilmərik biz. Olmaz. Bu da olmaz. Yəni bu da diskriminantın, daha doğrusu natamam kvadrat tənliklərin həlli qaydası. Tənliyin növlərindən biri də çevrilmiş kvadrat tənlikdir. Çevrilmiş kvadrat tənlik nədir? Ax kvadratı üstəgəl bx üstəgəl c şəklində, yəni kvadrat tənliyində burada x kvadratının əmsalı bərabərdir 1 olmalıdır. Bundan ötürü biz kvadrat tənliyinin hər tərəfini x kvadratının əmsalını, yəni a-ya bölməliyik. Yazıram ax kvadratı bölünsün a, üstə gəlinsin bx bölünsün a, üstə gəl c bölünsün a bərabərdir 0. Buradan alınacaq ki, bölsək, x kvadratı üstə gəl, b bölünsün ax, üstə gəl, c bölünsün a bərabərdir 0. Misal üçün bunu necə tutaq? Tutaq ki, belə bir tənlikdir. 3x kvadratı minus 12x üstə gəlinsin 15 bərabərdir 0 deyir. Bunun çevrilmiş kvadrat tənliyini göstərir. Deməli, x kvadratın əmsalı 3-dür. Hər tərəfi 3-ə böləcəm. 3x kvadratını 3-ə bölsəm x kvadratı çıxılsın. 12x 3-ə bölsəm 4x, üstə gəl 15-i 3-ə bölsəm 5 bərabərdir 0. Bu oldu çevrilmiş kvadrat tənlik şəklində oldu. Deməli, misal üçün başqa bir misal da verə bilər. Tutaq ki, deyir 2
x kvadratı çıxılsın 7x üstə gəlinsin ya da üstə gəl 7x çıxılsın 13 deyirəm. Bərabərdir 0. Deməli, deyir bunun çevrilmiş kvadrat tənliyini tap. Yaza bilər ki, hər tərəfi deməli 2-yə bölməliyəm. X kvadratı üstə gəl 7-ni 2-yə bölsəm 3,5x çıxılsın. 13-ü də 2-yə bölsəm 6,5. Belə. Ya da belə yaza bilər. X kvadratı üstə gəl 2-də 7x çıxılsın 2-də 13. Bərabərdir 0. Yəni eyni şeydir. Çevrilmiş kvadrat tənlik budur. Çevrilmiş kvadrat tənlikdə ikinci həddin əmsalını, yəni B-nin A-ya nisbəti P-yə bərabərdir. Üçüncü həddin əmsalı, yəni C-nin A-ya nisbəti Q-yə bərabərdir. Və biz buradan bu gətirib burada bu ifadədə ikinci həddin yerinə P yazıb, üçüncü həddin yerinə də Q yazsaq, onda bizdə olacaq ki, belə olacaq. X kvadratı üstə gəl Px üstə gəl Q bərabərdir 0. Bu olacaq çevrilmiş kvadrat tənlik. Belə deyək. Burada x1 və x2 çevrilmiş kvadrat tənliyin kökləri olarsa, onda bunu belə yaza bilər. Köklərinin cəmi x1 üstə gəl x2 mənfi b bölünsün a, x1 vur x2 bərabərdir c bölünsün a olacaq. Biz buna deyirik ki, Viet teoremi. Yəni, tənliyinin köklərinin cəmi əks işarə ilə ikinci həddin birinci həddə nisbəti, köklərinin hasili olduğu işarə ilə üçüncü həddin birinci həddə nisbətinə bərabərdir. Misal üçün, biz burada tutaq ki, bunu sual üzərində izah eləyə bilərik. Tutaq ki, deyir, x kvadratı minus 5x üstə gəl 6 bərabərdir 0. Tənliyin kökləri olarsa, bizə deyir ki, x1-in kvadratı vurulsun x2, üstə gəl x2-nin kvadratı vurulsun x1 qiymətini tap. Deməli, Viet teoreminə əsasən tənliyin köklərinin cəmi nədir? x1 üstə gəl x2 bərabərdir. Mənfi 5 bölünsün 1. Yəni, x kvadratın əmsalı budur. Olacaq müsbət 5. Köklərinin hasili nədir? C bölünsün. Yəni, olduğu işarə ilə 6 bölünsün 1 bərabərdir 6-ya. Biz indi x1 və x2-ni, daha doğrusu köklərinin cəmini və köklərinin hasilini tapdıq. İndi gələyim bu ifadədən x1 və x2-ni mötərizə xaricine çıxardaq. Çıxarsaq, mötərizənin içində x1 üstə gəl x2 qalacaq. Gətirib yerinə yazaq. Köklərin hasili nədir? 6. Köklərin cəmi nədir? 5. 6 vurulsun 5 bərabərdir 30. Bu cür suallar çox düşür. Bizə tutaq ki, desə köklərin cəmini tap. Bu zaman köklərin cəmi əks işarə ilə 5 olacaq. Hasilini tap. Köklərin hasili 6 olacaq və s. İndi tutaq ki, kökləri veriləndə tənliyi necə qururuq? Kökləri verilirsə, biz əvvəl bizə tənliyi verirdi, köklərini tapırıq. İndi kökləri verilir, tənliyi qurmaq. Deyir, kökləri 3 və mənfi 5 olan tənliyi qur. Tənliyi qur deyir. İndi burada necə edirik? Kökün birini 3 qəbul edirik, x ikinci kökü mənfi 5. Bunların yerini dəyişik də yaza bilərik, fərqi yoxdur. Köklərin cəmi x1 üstə gəl x2 olacaq 3 üstə gəl mənfi 5, yəni olacaq mənfi 2. Köklərin hasili olacaq ki, 3 vurulsun mənfi 5 bərabərdir mənfi 15. İndi gəlin bu tənliyi quraq. Deməli, tənliyi qurmaq üçün düsturumuz belə olacaq. X kvadratı çıx. x1 üstə gəl x2 vur x üstə gəl x1 vurulsun x2 bərabərdir 0. İndi gəlin bunu quraq. Bax, biz köklərin cəmini də tapdıq, hasilini də tapdıq. Deməli, x kvadratı üstə gəl, daha doğrusu çıx, mənfi 2. Baxın, cəmi mənfi 2 daxı. Çıxız, 2x də var burada. Üstə gəl, köklərinin hasili də mənfi 15'dir. Üstə gəl, mənfi 15 bərabərdir 0. X kvadratı üstə gəl 2x, çünki burada mənfi müsbətləşir. Çıxılsın, burada isə müsbət mənfi mənfiləşir 15. Deməli, bu tənliyin kökləri müsbət 3 və mənfi 5 olacaq. Bu da kökləri verilən zaman tənliyi qurmaqdır. Tutaq ki, bizə nə misal verir? Başqa. Kvadrat tənliyin köklərin fərqinin modulu belə hesablanır. Modulda x1 minus x2 bərabər kök altında d bölünsün modulda a. Baxın, biz burada istənilən tənliyin
köklərini tapmadan onun diskriminantını tapıb və köklərin fərqinin modulunu tapa bilərik. Gəlin buna aid bir suala baxalım. Tutaq ki, 2 mənfi 2x kvadratı üstə gəlsin 5x, üstə gəl 3 bərabərdir 0. İndi bunun şərt verir ki, köklərin fərqinin modulunu tap. D bərabərdir b kvadratı minus 4ac bərabərdir. B-miz 5, 5-in kvadratı 25, çıx. 4 vurulsun, a-mız mənfi 2, c-miz də müsbət 3. Bərabərdir 0, üzr istəyirəm, bərabərdir. Deməli 25, üstə gəl 24, bərabərdir 49. Baxın 24, bu mənfi müsbətləşir hasil zamanı. İndi köklərin fərqinin modunu, biz köklərini tapmadan köklərin fərqinin modunu tapa bilər. Kök altında x1 minus x2 bərabərdir. Kök altında d bölünsün modulda a bərabərdir. D-miz nədir? 49. Kök altında 49 bölünsün a-mız nədir? Mənfi 2. Modulda mənfi 2. 49-dan kök 7 çıxır. Mənfi 2-dən moduldan müsbət 2 çıxır. Bərabərdir 3,5. Deməli, köklərinin fərqinin modulu 3,5 ilədir. Kvadrat tənlikdə belə bir qayda var ki, əgər x1 və x2 ax kvadrat üstə gəl bx üstə gəl c bərabər 0 tənliyin kökləri olarsa, onda 1 bölü x1 və 1 bölü x2 olan tənliyi qursaq, tənliyi qurmaq üçün burada ümumidə a-na, bax c a-nın yerinə gələcək, a da c-nin yerinə gələcək. Yəni, belə yazacaq. Cx kvadratı üstə gəl bx üstə gəlinsin a bərabərdir 0 şəklində qurulacaq. Gəlin buna aid bir suala baxaq. Tutaq ki, bizə deyir ki, misal üçün kökləri 3 və 4 olan tənlik var. Və kökləri 1 bölünsün 3 və 1 bölünsün 4 olan tənliyi qur. Belə bir sual verir bizə. Biz ilk öncə yuxarıda bax köklərinə görə tənliyin qurulması. Deməli, x kvadratı üstə gəl. Bunun cəmi nədir? 7. Yəni, üstə gəl yox, burada çıx olacaq. 7. 3 nə 4, belə deyək də, 3 üstə gəl 4x. Üstə gəl 3 vurulsun 4 bərabərdir 0. Bunu qurduq x kvadratı minus 7x üstə gəl 12. Biz bunu qurduq. İndi köklərinin əksi var axı, tərsi. Tərs qiymətlərini quranda nə dedik? Deməli, bu 12a-nın yerinə, yəni x kvadratın əmsalına gələcək. X kvadratın əmsalı da 12-nin yerinə gələcək. Bu zaman necə qurarıq? 12x kvadratı çıxılsın 7x üstə gəl 1 bərabərdir 0. Baxın, orta hədd olduğu kimi qalır. Sadəcə a-la c yerini dəyişir. Deməli, bu tənliyin kökləri də 1 böl 3 və 1 böl 4 olacaq. Bu da köklərinə görə və köklərin tərs qiymətlərinə görə tənliyin qurulması. Kvadrat tənlikdə belə bir qayda var ki, əgər a üstə gəl b üstə gəl c bərabərdir 0 olarsa, bu zaman tənliyin bir kökü 1-ə bərabərdir, birinci kök. İkinci kökü də müsbət c bölünsün a-ya. Əgər a üstə gəl Əgər a minus b üstə gəl c bərabər 0 olursa, onda tənliyin birinci kökü mənfi 1-ə, ikinci kökü mənfi c bölünsün a olacaq. Yəni burada bu birinci hal, bu da ikinci hal. Yəni burada b-nin işarəsi mənfidirsə, kökləri mənfi olacaq. B-nin işarəsi müsbətsə, köklərin biri müsbət 1 və o biri də müsbət c bölünsün a olacaq. Bu da kvadrat tənliyə aid bir qayda idi. Kvadrat tənliyin bir növü də var ki, bu bi kvadrat tənliyi adlanır. Bi kvadrat tənlik nədir? A x üstü 2n üstə gəl b x üstü n üstə gəlinsin c bərabərdir 0. Burada x üstü n-i hər hansı bir ədəddən əvəz eləməliyik. T ilə, b ilə, nə bilim və s. Fərqi yoxdur. X ilə, y ilə və s. əvəz eləyib tapmalıyıq. İndi tutaq ki, buna aid sual verir. X üstü 4 çıx 2x kvadratı üstə gəl 8, yox, çıx 8 alaq ki, bunun köklərini tapa bilək. Çıx 8 bərabərdir 0. Burada mən x kvadratını bir y ilə əvəz edirəm. Gətirib bunun yerinə qoyuram. Bu zaman olacaq y kvadratı çıx 2y çıx 8 bərabərdir 0. Gəlin bunu vuruqlara ayırma yolu ilə həll eləyəyin. Daha rahat olsun. Heç diskriminanta getmədən vuruqlara ayırma yolu ilə eləyə bilərik. Y. İndi elə bir ədəd seçməliyik ki, hasili 8 olsun, cəmi mənfi 2 olsun. Burada olacaq x 4, 2, x minus 4, x plus 2 olacaq. Gördünüz, hasili
mənfi 8-i verdi. Cəmi də mənfi 2-ni verdi. Deməli, y1 bərabərdir 4, y2 bərabərdir mənfi 2. Bu tənin kökləri. İndi gətirib əvəz eləyəydik. Y-i necə əvəz eləmişik? Gətirib x-i tapmalıyıq. Bu təni həll eləmək deyil ha. Deməli, x kvadratı bərabərdir. Birinci y1-in qiymətini qoyuram. y1 4. Deməli, burada olacaq x1 2, müsbət 2, x2 də bərabərdir mənfi 2. Mənfi 2. Çünki 4 müsbət 2 və mənfi 2-in qiymətidir. X kvadratı bərabərdir. İndi y2 mənfi 2. Bu tənliyin həqiqi kökü yoxdur. Çünki x kvadratı mənfiyə bərabər olmaz. Deməli, bu tənliyin kökləri olacaq mənfi 2 və müsbət 2. Bunu belə alsaq, mənfi 2 və müsbət 2 olacaq. Cəbrin əsas teoremi var. Bu nədir? Tənliyin verildiyi dərəcəsi qədər, yəni ya da belə deyək də, tənlikdə dəyişənin, verildiyi dəyişənin dərəcəsi ən yüksəkdən gedir söhbət. Dərəcəsi qədər kökü var. Yəni tənlikdə dəyişəndən ən yüksək dərəcəli dəyişən qədər kökü var. Misal üçün deyirəm, x kubu üstə gəl 8 bərabərdir tən. Bu tənliyin 3 kökü var. Çünki dərəcə 3'dür. Ən yüksək dərəcə 3'dür burada. Sonra misal x üstü 4, üstə gəl 2x kvadratı, üstə gəl 3x çıxılsın 7 yazaq, 6 yazaq, fərqi yox. Deməli, ən yüksək dərəcə nədir? 4. Deməli, bu tənliyin 4 kökü var. Bunlar hamısı həqiqət ədədlər çoxluğunda kökü olmaya bilər. Amma ümumiyyətlə də gedir. Həqiqət ədədlər çoxluğunda da ola bilər, kompleks ədədlər çoxluğunda ola bilər və s. Yəni, burada əsas odur ki, tənliyin dərəcəsi qədər, ən yüksək dərəcəsi qədər o qədər kökü var. İndi ümumiyyətlə tənliyin köklərinin cəmi ikinci həddin əmsalına bərabərdir. Həddin əmsalına bərabərdir və hasili isə, yəni kökləri hasili burada necə olacaq? İkinci hal olacaq. Cüt dərəcə olarsa sərbəst həddə, tək dərəcə olarsa mənfi sərbəst həddə. Yazaq bura. Cüt dərəcə olarsa sərbəst hədd, yəni müsbət sərbəst həddə, belə deyək. Cüt dərəcə olarsa sərbəst həddə, tək dərəcə olarsa mənfi sərbəst hədd olacaq. Mənfi sərbəst həddə bərabərdir. Gəlin, bunu sual üzərində izah edək. Daha inşallah ki, sizə tam aydın olsun. Tutaq ki, bizə verib x üstü 4 çıxılsın 3x kvadratı, üstə gəl 5x çıxılsın 6 bərabərdir 0. Deyir, tənliyin köklərinin cəmini tapın. x1 üstə gəl x2, üstə gəl x3, üstə gəl x4. Dedi, yaxud 4 dənə kökü var, dərəcə 4. Deməli, nədir? İkinci həddin əmsalına. Burada ikinci hədd var, yəni ikinci hədd nə olmalıdır? X-in kubu. İkinci hədd dərəcəyə görə olur da. İkinci hədd x-in kubu. X-in kubu da olmadığına görə bu tənliyin köklərinin cəmi 0 olacaq. Köklərinin hasili nə olacaq? x1 vur x2 vur x3 vur x4 bərabərdir. Dedik, cüt dərəcə olsa sərbəst həddə, tək dərəcə olsa mənfi sərbəst. Dərəcə nədir? Cüt. Dərəcə cütdürsə, sərbəst həddimiz nədir? Mənfi 6. Yəni, sərbəst hədd nədirsə, o sərbəst. Deməli, köklərinin hasili mənfi 6-ya bərabər olacaq. Misal üçün, başqa bir sual verək. X üstü 3 çıxılsın 7x kvadratı. Üstə gəl 6x, üstə gəlinsin 14 yazım, 15 yazım, fərqi yoxdur. Belə. İndi bizə deyir ki, köklərinin cəmini tap. Gəlin tapıq. x1, üstə gəl x2, üstə gəl x3. Neçə dərəcəlidir? 3. Deməli, bu 3 dənə kökü var bunun. İkinci həddin əmsalına. İkinci hədd nədir? Əmsalı mənfi 7. Bu olacaq mənfi 7. Köklərin cəmi. Hasili nədir? x1 vur x2 vur x3 bərabər. Tək dərəcədir. Bax, tək dərəcədirsə köklərin hasili mənfi sərbəst həddə. Deməli, mənfi 15 olacaq burada. Bu da ümumi kvadrat tənliklər haqqında ümumi qaydaları və hələ əlavə qaydalar da dedim sizə. Bunlar hamısı lazım olan vacib qaydalardır. İndi keçirik. Növbəti tənliklərimiz 4-cü olacaq, səhv eləmirəmsə, rasional tənliklər. Rasional tənliklər nələrdir? Onlara baxaq. Deməli, tutaq ki,
Px bölünsün qx bərabərdir 0 şəkli. Yəni, iki dənə tənliyin bir-birinə nisbətidir, belə deyək. Burada px-i 0-a bərabər edib həll edirik, amma qx-i biz 0-a bərabər eləyə bilmərik, çünki məxrəc 0 ola bilməz. 0-dan fərqli götürülür qx-in qiymətlərini. Tutaq ki, 5x üstəgəl 6 bölünsün x üstəgəl 2 bərabərdir x üstəgəl 2. Gəlin bunu həll edəyəm. Bunun məxrəci 1-dir. Çarpaz vuraq. Çarpaz vuran zaman bura x üstəgəl 2, x üstə, yəni x üstəgəl 2-nin mötərizə kvadratı bərabərdir 5x üstəgəl 6. Bunun kvadrat müxtəsər vurma düsturuna əsasən açsaq, üstəgəl 4 çıxılsın 5x çıxılsın 6 bərabərdir 0. X kvadratı minus x çıxılsın 2 bərabərdir 0. Buradan da vuruqlarını aysaq, x minus 2 olacaq, x plus 1 olacaq bərabərdir 0. Deməli, tənliyin birinci kökü 2-dir, ikinci kökü də mənfi 1 olacaq. Əgər burada tənliyin kökü mənfi 2 olsaydı, biz bunu götürməzdik. Çünki məxrəcdə mənfi 2 qoysaq yerinə, bu sıfıra çevrilir. Mütləq tənliyin köklərini tapan zaman yerinə qoyub yoxlayın. Görək, bu olur, yoxsa olmur. Yəni, ödəyir, yoxsa olmur. Yəni, buradan da x-i mənfi 2-dən fərqli götürməliyik. Mənfi kökü olsaydı, biz onu götürməzdik. Bu, rasional tənliklər haqqında. 5-ci isə 5-ci modul tənliklər. Modul tənliklər. Modul tənlikləri adından da görünür ki, modul işarəsi daxilində olur. Modul tənliklər üçün 3 dənə qayda var. Birinci qaydada modul tənliklər tutaq ki, fx bərabərdir. Modulda fx bərabərdir. B şəklində olan tənlik deyilir. Birinci halda, əgər b bərabərdir 0 olarsa, tənliyin, yəni burada fx bərabərdir 0 götürməliyik biz bunu. Bunu misal üzərində necə baxaq? Tutaq ki, x üstə gəlinsin, modulda x üstə gəlinsin 7 bərabərdir 0. Biz elə tənliyin içini 0-a bərabər edib, modulun içini 0-a bərabər edib həll edirik. Mənfi 7. Belə. İkinci halda nə olacaq? İkinci halda b kiçikdir 0 olarsa, tənliyin həlli yoxdur. Həlli yoxdur. Yoxdur. Yəni, boş çoxluqdur. Tutaq ki, buna misal olaraq desəm, modulda x üstə gəlinsin 3 kiçikdir, üzr istəyirəm, kiçikdir, yox. Modulda x üstə gəlir 3 bərabərdir mənfi 5. Modul heç vaxt mənfiyə bərabər olmaz. Bu zaman tənliyin həlli yoxdur deyirik, ya da deyirik ki, boş çoxluq. Ya da desə neçə həlli var? 0 dənə həlli yoxdur. 0. Sayını soruşsa 0 dənə yazacağıq. Üçüncü halda b 0-dan böyük olarsa tənliyin 2 həlli olacaq. Bu həllər hansılardır? Birinci, modul fx-i bərabər edirik müsbət b-yə, sonra fx-i bərabər edirik mənfi b-yə. Buradan 2 dənə həlli götürürük, həll edirik. Misal üçün buna aid bir suala baxsaq, tutaq ki, və bunların birləşməsini götürürük. Birləşmə, yəni üzü yuxarı gülücük. Tutaq ki, 2x modulda 2x üstə gəl 4 bərabərdir 8 dənə. Görürsünüz, 8 0-dan böyükdür. Tənliyin sağ tərəfi 0-dan böyükdür. İndi bunun ikinci həll olacaq. Birinci həll, modulun içində olduğu kimi saxlayıram. 2x üstə gəl 4 bərabərdir. Sağ tərəfi bir dəfə müsbət götürürəm. 2x bərabərdir 4, x də bərabərdir 2. İkinci həldə isə sağ tərəfi mənfi götürəcəm. Bu niyə belədir? Mənfi 8. Deyəsiniz, müəllimə, bəs bu modul mənfiyə bərabər ola bilməz. Amma moduldan mənfi də müsbət çıxır, müsbət də müsbət çıxır. Bu zaman ikinci həldə də belə olacaq ki, 2x bərabərdir, müsbət 4 sağa keçib çıxılacaq. Yəni, mənfi 8 çıxılsın 4 olacaq mənfi 12. X də bərabərdir, mənfi 6. Deməli, tənliyimizin 2 kökü oldu. 2 və mənfi 6. Yazaq bura 2 kökü var. Kökü var. Yuxarıda bir kökü var idi. Baxın, bax bunda bir kökü var. Bir kökü var. İkinci halda kökü yox idi. Ay, yox, üzr istəyirəm, bir dəqiqə. Hə də bir kökü var. Burada kiçik sıfır olanda kökü yoxdur. Böyük sıfır olanda 2 kökü olacaq. Modul tənliklərdə belə bir qayda var. Tutaq ki, modulda fx, yəni 2 dənə tənliyin modulu bir-birinə bərabər olarsa, bərabərdir modulda jx olarsa, bu zaman nə edirik? Ya bunun hər tərəfini birinci üsul kvadratı yüksəldir. Yəni fx-in kvadratı bərabərdir jx-in kvadratına. Ya bunu belə edirik. İkinci halda isə, normal tənlik kimi fx-i olduğu kimi qalır. Jx-i bir dəfə müsbət götürəcəm. Bir dəfə mənfi götürüb həll edəcəm. Mənfi jx. Bax, bunun ikinci halda belədir. Misal üçün, gəlin buna aid suala baxaq. Sual üzərində daha yaxşı başa düşülür deyə düşünürəm. Modulda x üstə gəli 7-nin
7 bərabərdir modulda 2x minus 9-a. Gəlin elə bir dəfəlik birinci qayda ilə gedək. Hər tərəfi kvadrata yüksəldirəm. 7-nin mötərizə kvadratı, 2x minus 9-un mötərizə kvadratı. Keçdik. Burada x kvadratı üstə gəl 14x üstə gəl 49 bərabərdir. 4x kvadratı 18, onu 2 vursaq 36 üstə gəl çıx 36x olacaq burada. Çıx 36x üstə gəl 81. Biz bunları hamısını sağa sola keçirsək qalacaq mənfi 3x kvadratı. 36 ilə 14 toplansa olacaq müsbət 50x, çünki 36 sola keçəndə toplanacaq. Və 81 mənfi 81-dən də 49 çıxsaq mənfi 32 bərabərdir 0. Hər tərəfini mənfi vuraq. 3x kvadratı minus 50x minus üstə gəl 32 bərabərdir 0. İndi bizdən nəyi soruşur? Tutaq ki, bizə deyir köklərin cəmini tap. Kökləri cəmini tap. Deməli, onda köklərin cəmi nə idi? Viet teoremi. x1 üstə gəl x2 bərabərdir. 50 mənfi olduğuna görə əks işarə ilə götürür. Yəni, müsbət 50 bölünsün 3. O da bərabərdir 16 tam 3-də 2. Yəni, biz burada nəyi öyrəndik? Viet teoremini öyrəndik və əgər hər iki tərəf modul tənlik olarsa, onu kvadrata yüksəldib bu şəkildə həll eləməyi öyrəndik. Modul tənliklərdə belə bir qayda var. Əgər modulda fx bərabərdir, fx olarsa, burada fx-i böyük bərabərdir 0 götürüb həll edirik. Tutaq ki, misal üçün modulda 3x çıxısın 12 bərabərdir 3x minus 12. Yəni, modulun içindəki tənliklə bərabərliyin sağ tərəfindəki tənlik eyni olmalıdır. İşarə fərqi filan olmamalıdır. Bu zaman elə modulun içini 3x minus 12-ni böyük bərabərdir 0 götürüb həll edirəm. 3x böyük bərabərdir 12, x də böyük bərabərdir 4-ə. Ya da 4 daxildir müsbət sonsuzluq. İkinci halda, əgər fx modulda fx bərabərdir mənfi fx olarsa, bu zaman fx-i kiçik bərabərdir götürüb həll edirik. Tutaq ki, modulda 2x minus 10 bərabərdir 10 minus 2x. Görürsünüz, yerlərini dəyişdi. Mənfi olacaq. Bu belə olur da. Modulda 2x minus 10 bərabərdir mənfi. Buradan mənfini qabağa çıxardıram. 2x minus 10 olur. Görürsünüz, bir-birinin əksi olur. Bu zaman 2x minus 10-u mən kiçik bərabərdir götürüb həll edirəm. 2x kiçik bərabərdir 10, x kiçik bərabərdir 5-ə. Bu zaman mənfi sonsuzluq 5 olacaq və 5 də burada daxildir. Yəni, bu tənlikləri, bu modul tənlikləri yadda saxlayaq. Sonra, belə bir qayda var ki, 2 və daha çox tənliyin cəminin, hasilinin sıfıra bərabər olması üçün bu tənliklər ayrı-ayrı sıfıra bərabər olmalı. Bu tənliklər modul tənliyi ola bilər. Tutaq ki, modulda fx üstə gəl, modulda jx bərabərdir 0. Misal üçün, n-ci dərəcədən ola bilər, fərqi yoxdur. Üstə gəl, j. Burada 3 dənə tənlik də ola bilər. Yəni, neçə tənliyin cəmi hasili sıfıra bərabərdirsə, bu tənliklər, bura n yazaq, 2n yazaq, 2n. Yəni, n-ci dərəcədə. N-ci dərəcədə yaza bilərik, fərqi yoxdur. Tutaq ki, kök adda 2n fx üstə gəl, kök adda cüt dərəcədən, yəni jx olarsa, bərabər 0. Bunların hamısının həlli fx-i bərabər edir 0-a və jx-i 0-a bərabər edib həll edirik. Yəni, hamısının həlli belə olacaq. Misal üçün, buna aid suallara baxsaq, daha rahat başa düşərsiniz inşallah. Deməli, tutaq ki, modulda x minus 5, üstə gəl 2x plus y minus 17 bərabərdir 0 verir. Deyir, tənliklərindən x, y hasilini tap. Yəni, x, y hasilini. Biz nə dedik? İki tənliyin cəmi sıfıra bərabər. Deməli, bu tənlikləri ayrı-ayrı sıfıra bərabər edib həll edirəm. X minus 5 bərabər 0, x bərabərdir 5. Gətirib 2x üstə gəl, y minus 17 bərabərdir 0. Burada x-imizin qiymətini tapmışıq. Yerinə qoyuram, həll edirəm. Minus 17 bərabərdir 0. X də, y də bərabərdir müsbət 7. X, y hasilini istəyirdən bizdən. X-imiz 5, y-imiz 7. Olacaq müsbət 35. Başqa bu cür sual ola bilər. Misal üçün nə verə bilər? Hasilə aid baxaq. 2x minus 16-nın kvadratı verir. Tutaq ki, y üstə gəl 5-in 5 verir. Bura tutaq ki, birinə kvadrat verir. Deyir ki, x üstə gəl y cəmini tap.
Gəlin ayrı-ayrı həll edin. 2x minus 16'nın kvadratı bərabərdir 0. 2x minus 16 bərabərdir 0. 2x bərabərdir 16. X də bərabərdir 8. Bunu tapdıq ki 8. Y plus 5 bərabərdir 0. Y də bərabərdir mənfi 5. İndi tapdıq. X'i tapdıq, Y-i tapdıq. X üstə gəl Y bərabərdir 8. Y-imiz burada mənfi olduğuna görə 8 çıxılsın 5 olacaq. O da bərabərdir müsbət 3. Deməli, bu da bizim ümumi tənlik qaydasına aid suallarımız. Tutaq ki, başqa bir ən çox belə tənliklər düşür. Tutaq ki, x kvadratı minus 8x üstə gəl 15 verib və kök altında x kvadratı minus 16 bərabərdir 0. Birini kvadrat tənlik verib, birini irrasional tənlik verib. Deməli, ayrı-ayrı həll edirəm. Minus 8x üstə gəl 15 bərabərdir 0. Bunun köklərini vuruqlara ayırma ilə baxaq. X minus 3 olacaq, x minus 5 olacaq bunun kökləri. Yəni, biri müsbət 3 olacaq, x2 də bərabərdir müsbət 5. Geçdik bura, x kvadratı minus 16 bərabərdir 0. X kvadratı bərabərdir 16. Bunu da tənliyin kökün biri mənfi 4, ikinci kökü müsbət 4 verəcək. İndi biz baxın, tənliyin 4 dənə həllini tapdıq. Amma bu 4 həllin hamısı bu tənliyi ödəməyəcək. Niyə? Bir x-in yerinə, bax burada, bax bu x-in 3 qiymətini gətirib burada yerinə qoysaq. 3-ün kvadratı çıx 16. Kök hətta 9, mənfi 7 olmaz axı. Deməli bu 3 kökü ödəməz. Üstünə xətt çəkirəm. Sonra mənfi 4 müsbət 4 onsuz da ödəyir bunu. Bir də bura baxaq. 5-i gətirib yerinə qoysam. Köklərin cəmi yazaq bura. Kökləri cəmi tap yazaq. Deməli onda 5 üstə gəl 4 çıxılsın 4. Bu da müsbət 5 eləyəcək. Cavab müsbət 5. Bizdən də bunu istəyirdi. İndi gəlin irrasional tənliklərə, ən son irrasional tənliklərə baxaq. İrrasional tənliklər nədir? Kök altda fx kök altında olan tənliklərdir. Cüt dərəcədən, tək dərəcədən də ola bilər. Kök altda fx bərabərdir a-dırsa, əgər burada a sıfırdan böyükdürsə, əgər sıfırdan böyükdür, fx bərabərdir a üstü 2n götürəcəm. Əgər a sıfırdan kiçikdirsə, tənliyin həlli x daxildir, boş çoxluq, yəni həlli olmayacaq. Misal üçün, bunlara aid sual tiplərinə baxaq. Misal üçün, belə, tutaq ki, 4-cü dərəcədən x üstə gəlinsin 7 bərabərdir 3. Deməli, x üstə gəlinsin 7 bərabərdir 3 üstü 4 olacaq. X üstə gəli 7 bərabərdir 3 üstü 4, 81-dir. X də bərabərdir 74. Deməli, x-i tapdıq. Amma tutaq ki, kök altında x üstə gəli 6 bərabərdir. Misal üçün, mənfi 3 verir. Onda bunun həlli yoxdur. Kök altı ifadə cüt dərəcədən mənfiyə bərabər ola bilməz. İrrasional tənliklərdə başqa bir tənlik tipinə baxsaq, kök altında x kvadratı minus 10 verib, bərabərdir kök altında x plus 2 verib. Yəni, hər iki kök cüt dərəcədəndirlər. Yəni, 2 eyni dərəcədən. Onda hər tərəfi kvadratı yüksəltsə ilə x kvadratı minus 10 bərabərdir x plus 2 verəcək bizə. Bunu da x kvadratı minus x tapsaq, bu da 2 də sağa keçsək, minus 12 eləyəcək. Tənliyin kökləri x minus 4, x plus 3 eləyəcək. Hasili də mənfi 12, cəmi də mənfi 1 verdi. Kökün biri oldu müsbət 4, ikinci oldu mənfi 3. Hə, biz kökünü tapdıq. Bu demək deyil ki, tənliyin kökü hər biri ödəyəcək. Mənfi 3 buranı ödəməz. Buranı ödəyər, amma bura biz mənfi, bax, kök altda mənfi 3'ü qoyuram. Əslində buranı da ödəmir. Mənfi 3'ün kvadratı müsbət 9. 9 minus 10 bərabərdir nə idi? Mənfi 3 üstə gəlsin 2. Axı kök altda mənfi olmaz. Ona görə mənfi 3 kökü bunu ödəmir. Deməli, müsbət 4. Kökü x bərabərdir 4 oldu. Sonra misal üçün belə bir tənlik verə bilər. Bir tərəfi irrasional verir, bir tərəfi normal. 2x üstə gəl 2 verir. Tutaq ki, bərabərdir x minus 3 verir bizə. Gəlin qoyağın, yoxlayağın. Deməli, mən 2x üstə gəl 2. Bərabərdir. Sağ tərəfi tənliyin dərəcəsinə görə qüvvətə yüksələcəm. Tənliyin dərəcəsi 2-dir, daha doğrusu kökün dərəcəsi. Kvadrat 2x üstə gəlinsin 2 bərabərdir. X kvadratı minus 6x üstə gəlinsin 9. Bunların hamısını toplayıb çıxsaq, olacaq x kvadratı. Sağa keçsə minus 8x, bu da sağa keçsə plus 7 olacaq. O da bərabərdir 0. Deməli, burada vuruqlarına ayırma ilə x minus 7, x minus 1 olacaq. Bir dəqiqə, hə, bəli. Tənliyin birinci kökü 7, ikinci kökü 1 olacaq. İndi gəlin yoxlayıb, yerinə qoyub yoxlayaq.
7 ödəyər. Əslində kökün altında ikisi də müsbət olduğuna görə ödəyir. Amma biri burada ödəməz. Axı gəlin biri qoyağın. 2 vur 1 üstə gəl 2. Bərabərdir 1 minus 3. Ödəmir axı. Kök altında bundan 4-dən kök çıxacaq. Kök altında 4 mənfi 2-yə bərabər deyil axı. Ona görə tənliyin bir kökü olmaz, olmaz, ödənməz. Deməli, tənliyin kökü müsbət 7 olacaq ancaq. Bu qədər dəyərli şagirdlərim, mən tənliklər mövzusunu çalışdım ki, geniş şəkildə sizə izah edeyim. Ümidvaram hər şeyi başa düşdünüz. Kanalıma abunə olmağı, dəstək olmağı, fikirlərinizi yazmağı unutmayın. Görüşürüz.